Dostlar, sabahlarınız xeyir olsun, sabahlar həmişə xeyirli açılsın. Belə bir şeir çıxdı bu səhər, vərəqləyirdim. Elə yerinə düşüb, bu müharibələrlə əlaqədar. Deyim, qulaq asın. Ya Rəbbim, eşitsən, sən məni əgər, İnsanlar dünyaya baxsın mehriban. Davasız, qırğınsız olmazmı məgər? Böyük uşaqlar qalsın mehriban. Mehriban yaşasın obalar, ellər, dinəndə nur səpsin dodaqlar, dillər. Ətir saçsın çölə, çiçəklər, güllər. Çiçək də açanda açsın mehriban. Dünya kimə qalıb, kiməsə qala. Heç kim güdürəməsin, qalmasın dala. Hər yanda sevinclə xoşbəxtlik ola. Hərə öz həyatın qursun mehriban. Orxan, sənin yaxşı arzuların var. Deyirsən millətlər olsun bəxtiyar. Bülbülün yerini qoy tutmasın sar. Hamı bir-biri ilə olsun mehriban. Dostlar, mehribançılıqdan yaxşı nə ola bilər ki? Mehribançılıq olan yerdə uruzu da var, bərəkət də var. Şirin söz, söhbət də var. Gəliş, gediş də var. Hər bir şey mehribançılıqla var. Allah talanın da kölünə düşdüm, müharibə lazımdır. Hər yanda sülh elləsin. Hər yan olsun mehriban. Sağ olun, cansın.